2018-ci ildə Azərbaycana abort etdirən qadınların sayı 36.141 nəfər olub. Statistik göstəricilərə görə, onların arasında 18-19 yaşlıların sayı 1198, 20-24 yaşlıların sayı 7545, 25-29 yaşlıların sayı 11578-dir. Aborta müraciət edənlərdən 10.293 nəfəri 30-34 yaş aralığındadır. 35 və yuxarı yaşlı olanlar isə 5487 nəfər təşkil edir. Reproduktiv sağlamlıq haqqında qanun layihəsinə görə, uşağın cinsi ilə bağlı irsi xəstəliyin keçirmə ehtimalının olduğu hallar istisna olmaqla, köməkçi reproduktiv texnologiyaların tətbiqi zamanı uşağın cinsinin planlaşdırılmasına icazə verilmir. Qanun qəbul edilsə, uşağın cinsinin əvvəlcədən açıqlanmasına görə cəzalar müəyyənləşəcək. Bu inzibati məsuliyyət də ola bilər, cinayət məsuliyyəti də. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Kamilə Əliyeva Oxuz açıqlamasında deyib ki, selektiv abortların həyata keçirilməsi düzgün deyil. Onun sözlərinə görə, ailələr arasında maarifləndirmə işini gücləndirmək lazımdır ki, qız və ya oğlan uşağına ayrı seçkilik qoyulmasın. Ailələr maariflənməlidirlər. Cinsiyyətinə görə ayrı seçkilik qoymaq düzgün deyil. Hər ikisi övladdır və övlada eyni münasibət sərgilənməlidir, deyə Kamilə Əliyeva söyləyib. Deputat bildirib ki, Azərbaycanda qız uşağı oğlan uşaqlarına nisbətən az dünyaya gəlir. Kamilə Əliyevanın fikrincə, cinsə görə ayrı seçkiliyin aradan qaldırılması məsələsi cəmiyyətdən gəlməlidir. Bəzi ailələr uşaq həsrəti ilə yaşayır. Digər ailələrdə isə cinsi ayrı seçkiliyə yol verilərək qız uşaqlarının dünyaya gəlməsinin qarşısı alınır. Reproduktiv sağlamlıq haqqında qanun layihəsində isə göstərilib ki, ultrasəs müayinəsində həkim uşaqların cinsiyyətini deməməlidir. Qeyd edək ki, Azərbaycanda dölün 12 həftəyədək abort edilməsinə icazə verilir. 12 həftədən 22 həftəyədək sosial göstərişlərə görə abort oluna bilər. Reproduktiv sağlamlıq haqqında qanun layihəsində isə bildirilir ki, uşağın 12 həftəliyindən 22-ci həftəliyinə qədər olan dövrdə sosial göstərişlərə görə abort edilməsi həkim konsorsiumunun qərarı ilə gerçəkləşə bilər. Belə videoların davamlı olmağını istəyirsənsə, kanala abunə olmağı və videoları bəyənib paylaşaraq mənə dəstək olmağı unutma. Videomu izlədiyin üçün təşəkkürlər. Növbəti videolarda görüşənə qədər.